artık idmançıların her ikisi dövüşe hazır olduğunu bildirir. Mübarizəni Serbiyalı mütəxəssis Zoran Simorina'ya həvalə ediblər. O ringin referisidir və görüşü ringdə idarə edən hakim Xorvatiyadandır, Kristina Pilko. Döyüş başlanır və bir daha qatladım ki, hər döyüş 3 raunddan ibarət olacaq və hər raundda idmançılar 3 dəqiqə ərzində mübarizə aparacaqlar. Ümumiyyətlə, görüş ərzində idmançılar 4 dəfə low kick, 6 dəfə isə K1 qaydaları üzrə mübarizə aparacaqlar və əvvəlcə biz low kick yarışlarında idmançıların görüşünə baxırıq. Low kick bu yarışın qaydalarına görə idmançılar dizlə zərbə endirə bilməzlər. Digər zərbələrə isə icazə verilir. Və indi yəqin ki, Türkiyə idmançısının uca boyuna və diqqət yetirirsiniz və bu ahir ona ayaqla zərbələri çox tez-tez endirməyə də imkan verə bilər və bu amilə Türkiyə idmançısı nə qədər əhəmiyyətə verəcək, yəqin ki, biz bunu görüşün gedişində müşahidə edəcəyik və tədricən Hidayət Sərin ayaq zərbələri ilə üstünlük qazanmağa səy göstərir. Amma Eduard Məmmədov da əbəs yerə dünya və Avropa çempionatlarında dəfələrlə mükafatlar qazanmayıb. Çoxlu təcrübəsi və təbii ki, müvafiq yarışlarda onun zəngin ənənələri də təkcə Respublikamızın deyil, dünyanın da kickboks həvəskarlarına yaxşı məlumdur və əlbəttə bütün bunlar Eduard Məmmədovun indiki bir döyüşdə də müəyyən psixoloji üstünlük qazanmasına imkan verə bilər və belə bir üstünlük üzərində artıq idmançı öz döyüşünün ayrı-ayrı taktiki variantlarını da müəyyənləşdirə bilər. İndi yaxın döyüşdə hər iki idmançı güclü zərbələrlə sanki bir-birini sınağa çəkir və Eduard Məmmədov da artıq gözləmək niyyətində olmadığını göstərdi. O da rəqibinin zərbələrinə nəhayət cavab verməyə başlayır və artıq mübarizə qarşılıqlı hücumlar şəraitində davam edir. Birinci raundun başa çatmasına artıq yarım dəqiqədə az qalıb. Yaxın döyüşdə yenə də Eduard Məmmədov rəqibinə əvvəlcə əllə, daha sonra ayaqla zərbə endirdi və yenə də Azərbaycan kickboksçusu güclü zərbələr endirir və yəni ki, bütün bunlara görə ona kal verilə bilər. Artıq mübarizənin birinci raundu başa çatdı. İdmançılar döyüşdə dururlar. Açıq-açıq görünür ki, birinci raundda hər iki kickboksçu əsasən bir-birinin hazırlıq səviyyəsində zərər olmağa çalışır və buna görə də hücumları əsasən kəşfiyyətə xarakterli saymaq olar. İkinci raundda prosentlərin təkrarı görürsünüz. Belə demək olar ki, ümumən birinci raundda biz eyni qüvvəli iki kickboksçu mübarizəsi görürük. Əsasən də birinci raundda biz Türkiyə idmançısının uca boy kickboksçunun ayaqla zərbələrini müşahidə etdik. Görünür, Eduard Məmmədov hələ ki, rəqibinin belə bir döyüş üslubuna lazımınca uyğunlaşa bilmir. Və yaxın məsafədə Eduard Məmmədov hücuma keçən kimi dərhal Türkiyə idmançısı geri çəkilir və ayaqla rəqibini məsafədə saxlamağa çalışır. Əlbəttə, belə bir döyüş üslubuna uyğunlaşmaq üçün hər bir kickboksçu cümlədən Eduard Məmmədov da müəyyən qədər gözləməli və optimal
taktiki variant müəyyənləşdirməlidir. Yenə də Hidayət Sərin əsasən ayaq zərbələri ilə rəqibini geri çəkilməyə məcbur edir. Amma qeydirmək lazımdır ki, Eduard Məmmədov da ayaq zərbələri baxımından heç də rəqibindən geri qalmır. Sadəcə olaraq məqamı tutmaq lazımdır. Yaxın məsafədə Eduard Məmmədovun əllə zərbəsi tutarlı alındı və tamaşaçılar arasında da bir canlanma yarandı. Azərbaycan kickboksçusu yenidən hücumdadır, amma Türk idmançısı Hidayət Sərin hiss olunur ki, bu döyüşdə adlı sanlı rəqibindən qətiyyən çəkinmir. Qeydim ki, Hidayət Sərin Eduard Məmmədovdan fərqli olaraq beynəlxalq miqyaslı yarışlarda elə bir uğur qazanmayıb və yalnız öz ölkəsində milli çempionatın qalibi adını qazanıb. O, həm də Türkiyə milli komandasının üzvüdür. Ayrıca Hidayət Sərin rəqibinin bu döyüş üslubunu müəyyənləşdirir və zərbəni haradan gözləmək lazımdır, necə müdafiə olunmaq lazımdır, bu suallara artıq cavabı müəyyənləşdirir və yenə də yaxın məsafədə hər iki maçı əsasən əl zərbələri ilə xal qazanmağa çalışır. Zərbə və hakim görüşü dayandırmalıdır. Bəli, çünki Türkiyə kickboksçusunun kafası düşüb. Yenidən görüşü davam etdirmək lazım gələcək. Bəli, zərbənin təsirindən Hidayət Sərinin kafası düşdü, amma idmançı özü zədələnməyib. İkinci round da başa çatıb. Bəli, ikinci raundda da biz mübarizənin məzmununda elə bir yenilik dəyişiklik görməliyik. Eyni ilə birinci raund olduğu kimi onların hər ikisi hücum üslubunda mübarizə aparmağa çalışırdı və bu raundda artıq Eduard Məmmədov və yeni ilə mübarizədə daha cəlb, daha zirək və hücuma daha çox meyil edən kickboksçu kimi üstünlüyü ki, qazanmağa başlayır. Bu fragmentlərin təkrarına da görürüm ki, Azərbaycan kickboksçusu rəqibinin hücumundan vaxtında yayınmaqla özü də güclü zərbələrlə əks hücuma keçirdi. İkinci raundda bəli, hücum amili diqqəti daha çox cəlb etsə də, hər halda Eduard Məmmədovun mən bu raundda rəqibinin zərbələrindən yayınmaq bacarığına da diqqəti cəlb eləmək istərdim. Eduard Məmmədov rəqibinin zərbələrini sanki sövq təbii duyurmuş kimi dərhal vaxtında yayınma elementindən bacarıqla istifadə edirdi. Bu zaman Hidayət Sərinin zərbələri yalnız havanı yarırdı. Üçüncü, sonuncu round başlanır. Qarşılıqlı zərbə indirir, amma Eduard Məmmədovun vurduğu zərbə daha tutarlı, daha dəqiq alındı. Tədricə Azərbaycan kickboksçusu təşəbbüsə yiyələnir və o artıq fiziki qüvvə sərf eləmək niyyətindədir deyil. Yalnız əmin olduğu məqamlarda güclü zərbələr indirməyə çalışır. Digər
Megablar'da ise o sadece olarak rakibinin ne edeceğini gözlüyor ve onu sanki hücuma davet ediyor. Yelenmesi, üstünlük kazanması açık aşkar özlü bir uze vermeye başlıyor. Onun zerbeleri daha güçlü, daha tutarlı alınır ve Hidayet Serin hiss olur ki hem de artık yorulmaya başlıyor ve Eduard Mehmedov'un hücumları karşısında tedricen çetinlikle devam getirir. Bunu gördüğünüz gibi Eduard Mehmedov yayılma elementini çok meharetle istifade etti ve rakibinin zərbəsindən yaxasını yaxşı qurtardı, vaxtında geri çəkilməklə rakibinə xal qazanmağa imkan vermədi. Artıq görüşün bitməsinə saniyələr qalır və 3 raundun ümumi yekununa görə demək olar ki, bəli, Eduard Mehmedov rakibindən üstün idi. Hidayət Sərin isə 3-cü raundda artıq tamamilə yorulub əldən düşür və bu barizəni heç də birinci və ikinci raundlarda olduğu kimi davam etdirə bilmirdi. Beləliklə, döyüş başa çatır və indi qalib elan olunmalıdır. Deməli ki, tamaşaçılarımız da şübhə etmədilər və də ümumiyyətlə şübhə düşür. Demək olar ki, heç bir amili əsas gətirmək olmaz. Azərbaycan King Boxçusu rəqibindən nəzərə çarpacaq dərəcədə üstündür və hətta belə bir təsəvvür yaranıb ki, Eduard Mehmedov ümumiyyətlə gücünü, qüvvəsini axıra qədər sərf etmir və öz üstünlüyünü özü də hiss edir. Birinci döyüş sona çatdı. Birinci döyüşdə Eduard Mehmedov və Hidayət Sərin görüşdülər. Gərgin keçən mübarizədə birinci döyüşün qalibi İndi söyleyeceğim, tabii ki iki teşekkür edilmişim ve bugün bu turnuvada karşı karşıya geldiler. Birinci dövüşümüzün neticesini bir nişandan sonra bileceğiz. Beləliklə, birinci döyüşün qalibi Qırmızı Künc Eduard Mehmedov Azərbaycan. Azərbaycanımızın fəxri 6 qat Avropa çempionu, 15 qat Azərbaycan çempionu və 20 qat dünya çempionu Eduard Mehmedov. Qalibi mükafatlandırmaq üçün ringə Azərbaycan Kickboxing Federasiyasının prezidenti, millət vəkili Adil Əliyevi dəvət edirik. Azərbaycan kickboksçısı mübarizənin əvvəlində döyüşə bir qədər ehtiyatla başlasa da ikinci, üçüncü raundlarda artıq tam üstünlük qazanmışdı və birinci görüşün qalibinə dostluq, qardaşlıq görüşü.